2024-2025-ci tədris ili üçün Azərbaycan Ali Təhsil Müəssisələrinin magistraturalarının boş qalan yerlərinə qəbul olmaq üçün ixtisaslaşma seçimi elan edilib. Dövlət İmtahan Mərkəzinin məlumatına görə seçim avqustun 1-dən 8-inədək olan müddətdə aparılacaq. Ali təhsil müəssisələrində boş qalan plan yerlərinə qəbul 11 fevral və 28 aprel tarixlərində keçirilən qəbul imtahanının birinci və ya ikinci cəhdində toplanılmış ballar əsasında müsabiqə yolu ilə aparılır. Boş qalmış ixtisaslaşmaların seçiminə magistraturaya qəbul imtahanının birinci və ya ikinci cəhdinin nəticələrinə əsasən müəyyən edilmiş minimal tələbləri ödəyən və ixtisaslaşma seçimində iştirak etmək hüququ qazanan bakalavrlar buraxılırlar. İxtisas seçimində öz səhvimə görə birinci turdan keçə bilmədim. İnşallah ayın 1-dən başlayan ikinci ixtisas seçimində Dövlət İmtahan Mərkəzinin təşkil elədiyi ixtisas seçimindən bağlı məsləhət verənlərdən birinə yaxınlaşıram ki, inşallah bu turdan rahat keçə bilim. Hal-hazırda ixtisas seçim mərhələsindəyəm və balım biraz az olduğu üçün gəlmişəm ixtisas seçimini müəllimlərimlə birlikdə edəm. 47 bal toplamışam. İxtisasıma uyğun yerlərdən oxuduğum Aqro Universitetini yazmışam. Bakı Dövlət Universitetini yazmışam. Belə yəni, ümid edirəm ki, inşallah düşərəm. Bakalavrlar öz istəklərinə görə ixtisaslaşma seçimində və müsabiqədə imtahanın hər hansı bir cəhətində göstərdikləri nəticə əsasında iştirak edə bilərlər. Hər iki imtahan nəticəsində müsabiqə şərtini ödəyən bakalavrlar müsabiqədə iştirak etmək istədikləri imtahan nəticəsini seçirlər. Müsabiqə şərtini ödəyən bakalavrlar boş qalan plan yerlərinin ixtisas seçimində iştirak edə bilərlər. Bu, boş qalan plan yerlərinin əsası bilirsiniz, birinci mərhələ üzrə artıq birinci Dövlət İmtahan Mərkəzi tərəfindən magistraturaya qəbul imtahanı ixtisaslaşması həyata keçirilmişdir. Belə ki, ixtisaslaşma seçimində seçimi zamanı müsabiqə şərtini ödəyən bakalavrlar qeydiyyatdan keçmiş və müsabiqə şərtini ödəyib qəbul olan bakalavrlar verilən müddət ərzində Təhsil Nazirliyinin portal üzərindən qəbul olduqları təhsil müəssisəsinin qeydiyyatından keçməlidirlər. Tələbələrin bəzən yüksək bal toplamalarına baxmayaraq, səhv ixtisas seçimi gənclərin istədikləri istiqamətdə təhsil almalarına mane olur. Bəzənsə heç ümumiyyətlə təhsil ala bilmirlər. Ona görə də bakalavrlar ixtisas seçimində diqqətli olmalıdırlar. Bakalavrların və istərsə də abituriyentlərin nəzərinə çatdırırıq ki, qəbul olduqları və ixtisas seçdikləri müddətdə diqqətli olmalıdırlar. Onlar yaşadıqları mühitə, hansı ki təhsil aldıqları təhsil müəssisəsini seçərkən diqqətli olmalıdırlar və onlar qəbul olduqdan sonra həmin təhsil müəssisəsindən imtina etmək həmin qəbul nəticəsini demək olar ki, ikinci artıq bakalavrlara həmin birinci mərhələdə qəbul olub imtina edən qeydiyyatdan keçməyən bakalavrlar təbii ki, ikinci mərhələdə boş qalan plan yerlərinin ixtisas seçimində iştirak etmək hüququ verilməyəcək. Seçilən bütün ixtisaslaşmalar seçim cədvəlinə əsasən, bakalavrların bitirdiyi ixtisasa görə seçmə hüququ olan bir və ya daha çox sayda qəbul proqramına aid ola bilər. Pərvin Abbaszadə, Ramil İmranoğlu, Gəncə.